1990-cı ilin 20 yanvarı Azərbaycan xalqının həyatında yeni dövrün başlanğıcı oldu. Qətiyyətlə öz müstəqilliyini bərpa etdi. Amma həmin məşəqqətli gecənin olduğu kimi dünyaya, gələcək nəsillərə çatdırılmasında isə sənət adamları öz bacarıqlarını birləşdirdi. Kimisi yaratdığı rəsm əsərlərində, kimisi qələmə aldığı ədəbiyyat nümunələrində, kimisi də fotokamerasının yaddaşına köçürdüyü fotolarda yaşatdı o tarixi. Azərbaycan xalqı isə ürəyində və yaddaşında Həyatını təhlükəyə ataraq Sovet ordusunun törətdiyi vəhşiliyi lentə alan fotoqrafların çəkdiği fotolar bu gün maddi sübut rolunu oynayır. Baxması nə qədər çətin olsa da onlar tarixin izini daşıyan əsas dəlillərdir. Dünyanın hər yerində nümayiş etdirilərək həqiqətlərin çatdırılmasında böyük əhəmiyyətə malikdir. Onların obyektivindən bəşəriyyət törədilən cinayətin şahidinə çevrilir. Bəli, bu tarixdə yaşananları dəyişməyəcək. Olan oldu, yaşanan yaşandı. Amma dünyaya kimin kim olduğunu göstərir və gələcək nəslə öz dostunu düşmənini tanımağa kömək edəcək. Sənətin əhəmiyyəti də, dəyəri də elə bununla ölçülür. 20 yanvar dəhşətini kameranın yaddaşına keçirən qəhrəmanları siz də tanımaq istəyirsinizsə, növbədə video materialı nəzərdən qaçırmayın. Tanklar gəldi, cemaət hamısını ub, əlaqə tutub, belə o şəkillər də var. Tanklar gedib cemaət üçünə insanlar şürkənəvlə tanklara. Məsul çox çətin idi ki, o uşaqların hamısı tanıldı. O məşhədi gecənin şahididir. Ağalı Məmmədov 1990-cı il 20 yanvar günü baş verənləri kameranın yaddaşına köçürürdü. Çünki hər bir detal sübut üçün vacib idi. Həmin vaxt Ağalı Məmmədov Bakinski rabochiy qəzetində işləyirdi. İlk gündən də hadisə yerində idi. Birinci mikronaya başladım, gördüm ki, qan izləri, ləkələr var Planasmetda. Belə getdim Alıtapədə, gördüm ki, əzilmiş maşınlar var. Sonra bu Tbilisi prospekti ilə üzbüz aşağı düşəndə Görünür, maş maşınlar ərzəlib, cəmaət qaçır, hər hara bir tərəfdədir. 34 il əvvəl də burada izdiham idi. Demək olar ki, bütün xalq burad toplaşmışdı 20 yanvar şəhidlərini, azadlıq fədalilərini dəfn etmək üçün. Həmin vaxtsa burada çətkidşlər aparmaq isə indiki kimi asan deyildi. Bu cinayəti törədənlər həqiqətlərin üzə çıxmaması üçün hər cürlə çətkidşlərin qarşısını alırdılar. Lakin qəhrəman operatorlarımız, fotoqraflarımız bütün maneələrə rəğmən bunu bacardılar. Patrulni gəzirdi, özü üçün gəzirdi. Mən adi bir adam kimi vətəndaşım gedirəm. Yəni bilmirdi, amma alımda aparat yox idi, saxlamırdım mən aparatı, çünki görsəydilər qalbat da qoymırdılar. İmkan vermirdilər şəlik çəkməyə. Şəlik çəkmək mümkün deyil. Bu kadralı özü çetinlik yaradırdı o çəkmək üçün. Görürsünüz, sənən qazarmanın qabağında çəkmişəm. Bu 20 yanvar metrosunun qabağında çəkmişəm. Bir də gördün ki mən çağırıbdılar ki sən axtarırlar test çıxırdım aradan gedirdim başqa kadrları çəkirdim. Ağəli Məmmədov, Tahir Cəfərov, Rəsim Sadiqov və digərləri. Onlara da atəş açılmışdı, amma möcüzə nəticəsində sağ qaldılar. Bakı Sovetdə mən getdim. Tanklar gəldi, cemaət hamısını yub, ələlə tutub belə o şəkillərdə də var. Tanklar gedib cemaətin üstünə, insanlar şökən evlə tanklarla Mən bir də onu gördüm ki, bir hündürlüyə çıxım ki, bir yaş qadın çəkim. Çip görüb bütün haqlı tanqları çəkim. Bir də görüm kimsə məni vurdu, çaldı yerə. Elə bu anda da gülə atıldı. Həmin gülə o kadrlarda orada bu şəkildə var. O gülə gedib Baksovet metrosunun düz yuxarı hissəsinə dəydi. Həqiqətlərin işıqlandırılmasında bəzi xarici jurnalistlər, fotoqraflar da iştirak edirdilər. Dünya şöhretli fotojurnalist Reza Deqəti onlar arasındaydı. Ən ağır səhnələr isə əlbəttə ki, dəfn mərasimində yaşandı. Dəfn günü getdim Şəhidlər xiyabanına. Şübhəsiz ki, birinci gün bunu çəkəndə o qədər mən onu hələ tam onu dərk edə bilmirdim mən, amma ən faciəsi isə o dəfn günü idi. Bu fakir yaşamağı, onu görmək, Allah heç kimə göstərməsin çox ağladı. Çünki insanlar o qədər mehriban idilər, o qədər mehriban olmuşdular insanlar bir-birinə. O qüllədən sonra, o insanların qırğından sonra mən gördüm insanlar hələ mehribandılar. Çəkildim, amma gözüm yaş axırdı, amma çəkildim. O gün həm də xalq olaraq birliyimizi nümayiş etdirdik. Müstəqillik yolunda kiçikdən böyüyə hər kəs bir amal uğrunda birləşdi. Fotolarda da bu öz əksini tapıb mərkəzi aparatın qabağında mən küşkürmüşəm ki, qaldırın yumruqlarınızı, vaxt gələcək göstərəcək o yumruqları başqa adamlara. Həl Hələ də qal qalxıb, yaxşı kadırdı, mənim gözəl kadırdı o. Heç nə yaddan çıxmır, heç nə unudulmur. O kadrların hər biri hər kəsin yaddaşına əbədi həkk olunub. Biz yaddan çıxarmırıq. Qisasını alacağıq o adamlardan. 100% alacağıq. Hələ alırıldı. Bəli, qisas alındı da. Müstəqillik uğrunda, suverenliyimizin bərpası naminə canlarından keçənlərin qanı yerdə qalmadı.